Kişilərin qadınlarda xoşlamadıqları xüsusiyyətlər. Birinci, ekstremal səs düzümü. Kişilər qeyri-adi səs düzümlərindən heç xoşlanmırlar. Onların uzun, təbii səslərdən xoşları gəlir. 2. Həddindən çox makyaj. Makyaj üzdə olan küsurları gizlətmək üçündür. Kişilər qarşılarındakı qadının üzündə çox makyaj olduğunu gördükdə onun küsurlu olduğunu düşünürlər. Kişilər çox makyajdan istifadə edən qadını yox, təbii qadını xoşlayırlar. 3. Qatlama kibrik. Kişilərin qadınlarda ən çox xoşlamadığı görüntü kibriklərin həddindən çox yuxarıya doğru qatlanmasıdır. 4. Parlaq kosmetika. Heç bir zövqli kişi parlaq kosmetik vasitələri xoşlamır. Həddindən çox işıq saçan kosmetik vasitələr onlar üçün iyrənc görünür. 5. Sarı dişlər. Kişilər söhbət etdikləri qadının dişlərinin sarı və nəfəslərinin qoxulu olmasını xoşlamırlar. Bu, ən çox həddindən artıq siqaret içən, kofe və şərəb içən qadınlarda olur. 6. Dəri. Kişilərin qadınlarda qiymətləndiri əlamətlərdən biri dəridir. Həddindən artıq quru və ya həddindən artıq yağlı dəri onları özünə cəlb etmir. 7. İctimai yerlərdə bəzənmək. Kişilərin qadınlarda xoşlarına gəlməyən xüsusiyyətlərdən biri də qadınların istimai yerdə güzgəyə baxaraq kosmetikadan istifadə etmələrdir. Bunun üçün çalışın, kişilərlə görüşə gedərkən saçlarınızı və kosmetikanızı evdə sərgiyə salın.